Hamıya salam dostlar. Bugünkü videonun konsepti çok farklı olacak. Bugünkü videonun konsepti ZS'də videonun bir dəqiqəli dayandırım dostlar. Keçin yuxarıdakı kanala abunə olun. ZS'də videosunun ikincisini çəkməkdir. ZS dəstə videosunun ikincisini çəkməkdə məqsədim odur ki ZS dəstək və ZS niyə tutuldu? İndi oralara bir yerə qoyacağım, o videoya görə tutuldu. Yani beni insanlara fikir vermeyin, indi çalışın böyüyün, yani heç sen, heç sen fikirleri veremeyin yani ki. Burada ne var ki? Alo. O telefonla danışsın, devam edeceğiz şimdi. Ha, Ferhat. Çek de sende. Aha. Ha, Celazım. Neyse, bir yere onsuz da kalmış o pasan bütçenin elinde. Ben lan sana. Ne? Ben lan sana. Aha, hadi. Yani belə deyim də, o sözə görə kim kimə, yani belə deyim də, o sözə görə kimə deyilsəydi o söz, yani o söz kimə deyilsəydi, yani həqiqətən də, amma mən də qoyub onu işte. Amma ki ZS-də ki, yani yenə də yani özünü saxlayıb, yani mədəni bir formada vurdu, yaxşı ki onu öldürmədi. Bunu vurmağın əsasında ZS-i bir ay tutdular və bir ay skok verdilər. İnşallah ki, nə video, kim nə video paylaşsa, əgər altında hashtag kimi ZS dəstək, ZS haqqın qarşısında susan ZS şeytandır, yəni belə-belə şeylər ZS dəstək olaq. İnşallah ki, 15-16 günü qalıb ZS-in. Məncə, necə deyim, yəni videonun konsepti çox fərqli oldu. Dəstək videosu kimi çəkmək istədim ki, yəni ən azından dəstək olaq. İnşallah ki çıxar, inşallah ki ailəsində qovuşaq. Yəni başqa da heç nə. Video qısa ola bilər, amma ki yəni ən əsası necə deyim? Yəni bir vətəndaş kimi, bir Azərbaycanlı vətəndaş kimi, yəni kim harda nə paylaşır, aşağıda hashtag kimi yazsın ZS-ə dəstək, ZS-ə susmamaq. Yəni ən azından ZS-də çıxanda bilinsin ki, bilsin ki, yəni dəstək durmuş oluruq, dəstək durmuşuq. İnşallah ki yəni videonu bəyənərsiniz. Aşağıdan sonra Instagram-a takip atın. Videonu bəyənin, kanala abunə olun. İnşallah bomba videolarla gələcək.